Udi qardaşlarımıza salamlarımı çatdırın, bütün icma nümayəndələrinə. Həmişə siz bilirsiniz, birinci dəfə deyil mən buradayım. Üçüncü dəfə. Bəli, bəli, çox gözəl yaptınız. İkinci dəfə gələndə məktəbin açılışı. Məktəbdə oldu, birinci açılışı. Bəli, indi mənə dedilər ki, bir məktəbin də təmirinə ehtiyac var. O göstərişi də verəcəm. Məktəbdə 68-ci ildə tikilmiş məktəb yararsız vəziyyətdədir. Sərəncam da imzalanacaq ki, o məktəbi də bərpa edəcək. Və bütün başqa işləri də nə lazımsa, mən hər zaman sizin yanınızdayım. İki məktəbiniz var, hansıda 150-dən çoxdur yaşı. İki məktəb. Çox gözəl etnografik muzeyimiz var. Təmirə ehtiyacı olan da iki məktəbdir, yoxsa bir məktəb. Mən 4 nömrəli məktəb dedilər. Bir də hansıdır? Bir nömrəli məktəb var. 1 və 4. Bəli, 1 və 4. Onu həmən məktəbin həyətində kilisə də var. Amma bir nömrəli 150-dən çoxdur yaşı. O bir məktəblər necə vəziyyəti? O da pis. Bəli. Onu biz. Bir məktəb 72-ci ildə yanaşı məhəllədə. Bu cavallar bizim gənclər üçün gələcəkdə bizə böyük bir ehtiyac idman kompleksinə təşkil edəcəyik. Bəli. Burada kənddə də yer var burada. Var. Həmin məktəbin həyətində yer var. Bir yer var. Yaxşı. Onda siz məşğul bir nömrəli məktəb. Bəli, bir nömrəli məktəb.